Rəfail İsaoğlu Mirzəyev 1972-ci ilin noyabrın 15-i Bərdə rayonu Hacallı kəndində kolxozçu ailəsində anadan olub. 1979-cu ildə orta məktəbə daxil olur. Orta məktəbi bitirdikdən sonra Ağdam rayonunda yerləşən Dövlət Aqrar Sənaye Texnikumuna qəbul olur. 1990-cı il Sovet hökumətinin dövründə Leninqrad şəhərinə hərbi xidmətə yola düşür. Onun əskərlik həyatı uzun sürmür. SSR-nin dağılmasına təsadüf edir. İttifaq respublikalarından olan əskərlər kimi o da demobilizasiya olunur. Həmin vaxtı Azərbaycan elan olunmamış müharibəyə cəlb edilmişdi. Hərbi xidmətdən yenicə qayıdan Rəfail Mirzəyev könüllülər cərgəsində yer alır. Füzuli Cəbrayıl rayonunda xidmət göstərən Rəfail Ağdam rayonu Avdal Gülaxlı kəndində düşmən gülləsinə tuş gələrək şəhidlik zirvəsinə ucalır. Subay idi. Leninqrada getdi, bir il, üç ay qalandan sonra orada bizim Azərbaycan əsgərləri buradakı hadisələrə görə, müharibəyə görə geri qayıtdılar, çağırıldılar. Bu da öz xoşu ilə gəldi bura. Bir iki ay, üç ay qalandan sonra dedi ki, mən nə qədər qalıb, bekar qalacağım, vətənimiz, torpağımız düşmən əlindədir. Gedim bəs mən öz torpağımı qorumağa gedirəm. Hər bir işimin davamı kimi, həm də. Getdi, vankomatın vasitəsilə göndərildi Ağdam rayonuna. Şəhid qardaşının vətənpərvərliyindən fəxrlə danışan Əzizə bacı onun şirin xatirələrini də bölüşməyi unutmadı. Müharibə getdi, bütün zaman Qarabağ müharibəsi başlandı, ara qarışdı. O zaman durmadı orada, dözmədi. Dedi, nətər bizim vətənimiz, torpağımız burada dağılsın, geçsin, biz gedək orada-burada gizlənək. Biz vətənimizi silah həsarlıb özümüz qorumalıyıq. Biz qorumalıyıq vətənimizi. Qardaşımız, bacımız bizim orada məhv olur. Millətimiz qırğındadır. O öz könlünlə gəldi Qarabağa. Gəldi sənədlərini verdi, özü könlünü şəkildə adını yazdırdı. Heç evdə atamın da xəbəri olmayıb, onun nətəri Ridvaniyə adını yazdırdığından. Gülə-gülə gəldi ki, artıq mən gedirəm, mən heç arada gizlənəsi deyiləm. Gedirəm, mən əsgəriyimi başa vuram. Allah qoysa, sağ-salamat da gələcəm. Gəldi, anam ağladı, həmişə gəldi, anamın üzündən öptü, dedi, ana, mən öz borcumu yerinə yetirməyə gedirəm. Mən heç vaxtı gedib daldalanmayacaq. Rəfail Mirzəyev böyüyüb boya başa çatdığı Bərdə rayon Hacallı kəndində də onu tanıyanlar arasında böyük rəğbət qazanmışdı. O, tək vətənpərvərliyi ilə deyil, diqqəti ilə də fərqlənirdi. Hətta çevrəsindəki insanlara qarşı bəslədiyi münasibətin bariz nümunəsidir ki, vəfatından illər keçməsinə baxmayaraq, bu gün də onunla bağlı şirin xatirələr anılır. Çox intizamlı, sakit, vətənpərvər. Məsəl üçün, tədbirlər olurdu məktəbdə. Ya respublika səviyyəsində gələn olurdu. O, həməşə o tədbirlərdə özünü göstərirdi. Həm təmkinliyinlə, həm səbrinlə, həm də irəlidə savadına görə. Bütün kollektivdə o seçilirdi həməşə. Ona görə də o, Rafailin, Allah qəni rəhməti eləsin, o, mən inanırdım ki, bunun gələcəyi gələcək. Oxuduğu məktəbdə, Texnikumda, gələcəyi haradasa bir yerdə işləyəcək. Ona görə ki, o insan ona qadir idi. Valideyn təkidinə baxmayan vətən fədaisi Rəfail Mirzəyev itirilmiş torpaqlarımızın düşmən tapdağından azad etmək üçün müharibənin qaynar nöqtələrinə yollanır. Həmin anları göz yaşı ilə qeyd edən atanın daxilindəki fərəh hissini də duymaq olurdu. Anası ağladı, mən də dinmədim. Dedi, mən elə də olsa gedirəm, vətəndən ötürü gəlmişəm, belə də olsa gedirəm. Heç ağlayıb eləməyəm. Necə ki, ermənilər şarını tərk eləməyib, biz geri qayıtmayacaq. Ölmə gedirəm mən. Rəfail Mirzəyev Qarabağ uğrunda gedən döyüşlərdə göstərdiyi qəhrəmanlıq və şücayətə görə tək yoldaşlarının yanında deyil, komandirlərinin də rəğbətini qazanmışdı. Dedi ki, mən getməliyəm. Əsgərliyə ermənilər o ənəbər gəlir bizim üstümüzə, nəyə görür? Getdi Ağdama, Ağdamdan da getdi, daxil oldu əsgərliyə, döyüş bölgəsinə. Orada da gedən kimi onu qəbul elədilər. Döyüşdə də yaxşı olurdu. Onun komandirləri ona ürəkli Rafail deyirdilər, cəsarətli Rafail deyirdilər.
Rəfail Mirzəyev sonuncu dəfə Ağdam rayonu Avdalgülaflı kəndində gərgin döyüşlər zamanı düşmən gülləsindən aldığı xəsarətə görə helikopterlə paytaxt Bakıya hospitala gətirilir. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmur. Hospitalda əbədiyyata qovuşan vətən fədaisinin son sözünü atası İsa Mirzəyev göz yaşları ilə xatırladı. Səhər dağız işıqlaşanda Tabirci dəfə dedi, ata mən öldüm. Ondan səs səsindir. Şəhidlik zirvəsinə ucalan Rəfail Mirzəyev haqqında fəxirlə danışan qohumu Vüsal Mirzəyev müsahibəmiz zamanı qeyd edir ki, vətən fədaisi Rəfailin daxilindəki vətənpərvərlik hissləri hələ orta məktəb illərində oxuyarkən duyulurdu. Rəfailə biz uşaqlıqdan bir yerdə böyümüşük. Bütün sözümüz, sirrimiz həmişə bir olubdu. Hara getmişiksə bir yedib bir oturmuşuq. Mən deyərəm ki, insanların çoxunda qabaqcadan məlum olur ki, o gələcəkdə kim olacaq. Rəfailə heylə bir ürəyə sahib olan bir oğlan. Vətən fədaisi Rəfail Mirzəyevin bibisi Qaratel Zeynalovanı həmin zamandan uzun illər ayırmasına baxmayaraq, o, bu gündə Rəfaillə bağlı keçən illərin acı dolu xatirəsini unutmayıb. Sonuncu zaman Elxan şəhid oldu, o gəldi evə. Onda yürə-yürə, burdan, bax, qonşu yox burdan. Çəpərik bastı, keçdi, birinci çörək pişirirdim. Orada gəldi, mənlə görüşdü. Ağlaşdıq, elədik. Bizim uşaqlar deyirdi ki, Rəfail, mənim əmim oğlu deyir, şəhid olub, görmədin ki, deyirdi ki, görsəm ki, onu orada qoyardın mı, mənlə gələrdi, gücüm çatmadı. Elə gördüm ki, tankda yandı, elə də ağladı, rəngi qaçmış. Təmiz əlinin üstü, üzü, gözü, hamısı cırıq-cırıq idi. Deyir, biz piyada sürünürdük yerlə, döyüşə gedirdik. Onlar da takla gedirdi. Takla döyüşə çıxırdı. Vətənin mərd oğlu tək özünü düşünmürdü. O, torpaqlarımızın azadlığını hər şeydən üstün bilirdi. Elə bu səbəbdən də həyatda ən şirin nemət olan canını vətən uğrunda qurban verdi. Bizlər də Azərbaycanın vətənpərvər övladı Rəfail Mirzəyev və onun kimi qəhrəman övladlara Allahdan rəhmət, əzizlərinə səbir diləyirik.